Hər vaxtınız xeyir olsun, əziz bacı və qardaşlarım. Öncə onu qeyd etmək istəyirəm ki, Prezidentin köməkçisi adlanan Əli Həsənov Facebook səhifəsində bir məqalə yazmışdır və orada yenə bizi təhqir edir, yenə də bizi alçaldır. Bir tərəfdən də deyir ki, polemikaya hazırıq. Əli Həsənov, sənə bir sualım var. Əlində on minlərlə heydərizmə qulluq edən demək, saytlar, qəzetlər, nə bilim, əldə qayırma, güldürmə, yalancı qəzetlər var. Nə oldu birdən-birə Facebook səhifəndə yazırsan bunu? Səni oca qəzetlər götürmür ki, qorxurlar. Sənin cavabını verəcəm, Əli Həsənov. Sənin cavabını verəcəm. Öncə bir dənə misalla deyim, biləsən sən. Sovetlər dövründə bizim Göyçaydə həyətimizdə bir it var idi. Adı da Bobka idi. Çox şərəf və ləyaqətli idi. Səndən fərqli olaraq. Və o doyunca ona yemək verirdik. Bobka doyunca yemək yiyəndə, hələ Sovetlər dövründə, sən doyunca yemək yemirdin. İndi o yığdığın milyardların dərdini çəkirsən. Ondan qorxursan ki, sən hakimiyyət dəyişikliyi olan kimi sənin o milyardlar, sənin yox, o ətrafların hamısının milyardları xalqın hesabına keçirəcək. Artıq sən buna əmin ola bilərsən, qaçmağa da yerin olmayacaq. İkincisi, sən orada deyirsən ki, demək, IŞİD inqilabı başlayıb virtual. Yox, sən bu cəmaatı IŞİD müharibəsi ilə qorxuzma. Sizdə elə cəsarət varmı vuruşmağa? Yox. Əli Həsənov, mən dedim, sizə geniş cavab verəcəm. Ümumiyyətlə, mən istəmirəm, çünki mənim hədəfim İlham Əliyevdir və o quruluşdur. İlham Əliyev bilə-bilə o, o yedəklərini belə üstümə salır ki, mən onlarla mübarizə aparım. Agentur Nüseyti, deputatları, hətta bir deputat var, deyirlər, Bəxtiyar dadı nədir, o askili gedə. Deyir ki, mən Vidadiyə həkim işləyən bacımı göndərməyə hazıram, tək ki, mənə söysün. Prezidentimizə söyməsin. Bax, belə ləyəqətsiz insanlarsınız siz. Sizin üçün qeyrət namus yoxdur. Sizin üçün bir qeyrət namus var, o da puldur. Hörmətli həmvətənlərim, mən bir neçə gündə anonsum verirdim və bunu demirdim. Vaxt yoxdur, o qədər vəziyyəti qarşıdırmışsınız ki, bilmirəm nədən danışım. Artıq Avropada virtual inqilab başlayıb, əziz həmvətənlərim. İlham Əliyev qorxusu, polis qorxusu xalqın gözündən götürülüb. Və bu o deməkdir ki, İlham Əliyevin hakimiyyəti artıq çöküb. Çökür və İlham Əliyev başını itirib. Prezident seçkiləri gedir, hələ bir dəfə də olsun 20 ildə, son 15 ildə xalqın qarşısına çıxmır, çıxa bilmir. Nə desin? Demək, bu vəziyyətdən istifadə edən mənim yaxın dostlarım, hansılar ki, böyük vəzifə tutur, bildiyiniz kimi mən SSR prokurorluğunda işləmişəm. Onlar hələ 6 ay bundan qabaq öncə mənə məlumat vermişlər ki, İlham Əliyevin əsas məqsədi hakimiyyəti Mehriban Əliyevə ötürməkdir. Ancaq o ciddi müqavimətə rast gəldi ətrafının, ətraf o mafiyozların, milyardlar qazanmış, qanın, xalqın qanını soğurmuş o, məmurların ciddi müqaviməti oldu. Ona görə də özü müvəqqəti də olsa seçkini qabağa çəkərək özünü prezident elan edəcək. Ancaq bu çox bir vaxt çəkməyəcək. Çünki İlham Əliyev ağır xəstəliyə düçar olunub və o 6-1 il müddətində yavaş-yavaş Mehriban Əliyevanı hakimiyyətə ötürmək planını həyata keçirdir. Görün nə baş verir İlham Əliyev. Sənin ən yaxın dostun, Qarakasova Ziya Məmmədovdan sonra ikinci yer tutan, milyardlarla pul keçirdirmiş. Sənin qabağında meymun kimi oynayan Kəmaləddin Heydərov bir neçə aydır dostu Şayqula, Rusiya Müdafiə Naziri Şayqula gizli danışıqlar aparır ki, hakimiyyətə o gəlsin, Mehriban Əliyevaya imkan verilməsin. Və bunun müqabilində Rusiya dövlətinə 110 milyard pul təklif edir. Və üstəlik də aylıq, illik pul ödəcəyini deyir. Yəni, nə baş verir? Biləsiniz, artıq bu proses başlayıb.
Kemalettin Heydarov gizli, hələ sənin də xəbərin yoxdur ki, belə bir danışıqlar aparır. Dediyimi sübut olmaq üçün İlham Əliyev son 7 ay götür, Kemalettin Heydarovun belə deyə, hərəkətlərini, hara, necə, nə məqsədlə getməyini analiz etsəniz, biləcəksiniz ki, mən düz deyirəm. Əziz həmvətənlərim, artıq bu klan bir-birini qırır və qırmağa da hazırdır. Ancaq mən sizdən xahiş edirəm. Ayın 31 martı miting elan ediblər. Əzizlərim, mitingin gedib, gedin. Bu yaxşı tədbirdir. Mütləq gedin. Amma mən sizə digər alternativ variantda deyirəm. Mitinglərə gedin, ancaq Avropada başlayan virtual inqilabı davam etdirin. Əgər o mitingə 10 min adam gəlirsə və yüz minlərlə adamlar gəlmək istəyirsə, bir gecədə İlham Əliyevin diktatordur, vandaldır şəkilini, demək, ərazinizdə yaşadığınız əraziyə vurun, səhər açılanda Azərbaycanda 150 min, 200 min İlham Əliyevin portreti olacaqdır ki, vandaldır. Bax, bu inqilabdır. Yoxsa gedib stadionda Həsən bəy qışqırmaqla deyil. Gedin qışqırın, Həsən bəy də qışqırın, Məmməd bəy də qışqırın. Amma mən dediyim virtual inqilabı həyata keçirmək üçün edin. Azərbaycanda insanların qorxu hissi var heydərizmdən. Biz artıq o qorxu hissini götürmüşük. Siz də bizə kömək edin. İnqilab Azərbaycan xalqının astanasındadır. Və bunu İlham Əliyev bilir. Bu adamın cəsarəti çatıb prezident seçkilərində hətta xalqın üzünə çıxa bilmir, hətta bir söz deyə bilmir. Qaldı mənim atamın, demək, məzarını vandalizm törətmək barəsində. Əli Həsənov və digərləri, bu dövləti idarə edənlər, görün nə qədər şərəfsiz, biqriyət, binamus adamlarsınız ki, mənim atamın qəbrini vandallıq etdikdən sonra getmişsiniz Əzizbəyov rayonuna 3 igidin, hansı 3 qardaşın Qarabağda qəhrəmancasına həlak olmuş postamentinə xat çəkib yandırmışsınız. Bilirsiniz, ay cəmaat bunu niyə edirlər? Bir 3-4-ün də eləyib deyəcəklər ki, bax, bir dənə narkoman tutacaqlar ki, budur. Bax, bunlar belə şərəfsizdir. Bunlar üçün torpaq, vətən yoxdur. Niyə cinayətçi qaldırmışsınız? Bir dəqiqənin içindədir o insanları tapmaq. Bir dəqiqənin içində heç cinayətçi də qaldırmışsınız. Niyə? Çünki təşkilatçısı Zakir Qaralovdur, Mədəddi, Mədəd Quliyevdir, Fuad Ələsgərovdur, Kemalettin Heydarovdur, Əli Həsənovdur, Fuad Ələsgərovdur, İlham isə onlara, belə deyək, yol açmışdır ki, gedin nə istəyirsiniz də edin. Siz fikir verin. Öncə attınız müxalifətin üstünə, sonra attınız mənim üstümə, sonra attınız ki, bu xristiyan qəbirstanlığıdır. Ayın 30-u atamın dünyasını dəyişmək günü mərasimidir, 30-31-i. Mən aksiya hazırlamışam, İlham Əli. Bütün Avropada aksiya hazırlaşmışıq. Nə qədər gecləyik, o vandalları və o adını çəkdiyim 5 adamı dərhal istifaya göndərin. Siz görün nə qədər şərəf və ləyaqətinizi itirmiş bir adamsınız ki, mən Qur'an-ı Kerimə and içdim ki, o şərəfsiz Qudrət Həsənquliyev 95-ci ildə, demək, Fərəc Quliyevin dediyinə görə sizin atanız, ulu öndəriniz saydığınız Heydər Əliyevin əxlaqsızlığı barədə, utanıram bu sözü deyəm, Heydər nə qarırmış orada, demək, öz işçisinə qarşı və o qızın cəbhəsi olduğu üçün, qardaşının cəbhəsi olduğu üçün ictimailəşdirməməsini, mən sizə Qurana and içib deyirəm ki, bunu Qudrət deyib ki, Heydər Əliyev ən əxlaqsızlıq edirmiş iş yerində. Siz yenə də buna baxmayaraq, Fərəc Quliyevi də, Qudrət Həsənquliyevi də prezidentliyə namizədliyini verirsiniz. Bax, şərəf və ləyəqətsizlik budur. Ey mənim xalqım, ey mənim dönməz qəhrəman xalqım, inanın, bunlar gecələr yatmırlar və yatmayacaqlar da. Biz sizə söz vermişik, ona əməl edəcəyik. İlham Əliyevi 11 apreldə prezident təyin edilsə də, bizim başladığımız proseslərin Avropada
İlham Əliyevin hakimiyyətini çökənə qədər davam edəcək. Mən sizə mübarizə olmağı arzulayıram və bir də o insanlara deyirəm, virtual inqilabı Azərbaycanda başlayın. Onun şəkillərini vandaldır, hər yerdə vurun. Qoyun xalq qorumasın. Bağrıma basıram sizi, mənim xalqım. Tezliklə biz Azərbaycanda görüşəcəyik. Biz vətənimizə qayıtmaq istəyirik. Bizim vətənimizi Heydərizm işğal edib. O işğaldan sizi azad edəcəyik. Sağ olun.